Atası öləndə hələ doğulmamış olan Şeyh Heydər dayısı Uzun Həsənin sarayında doğulmuşdu. 9 yaşında dayısı Uzun Həsən tərəfindən Ərdəbilə göndərilmiş, 1471-ci ildə dayısının dəsbinin xatından doğulmuş qızı Aləmşah bəyim ilə evlənmiş Uzun Həsənin Qaraqoyunlular və Teymuri Sultanı Əbu Səidlə mübarizəsində fəal iştirak etmişdi. Teymuri Sultanı Əbu Səid 1468-ci ildə Uzun Həsənlə mübarizə aparmaq məqsədi ilə Heratdan çıxıb Qarabağa gəldi. Şirvanşah Fərux Yasar əvvəlcə Əbu Səidə kömək göstərsə də Uzun Həsənin hədələrindən qorxuya düşüb onunla ittifaqdan imtina edərək Uzun Həsənə qoşuldu. Ağqoyunlu hökmdarı başda olmaqla Şirvanşah Fərux Yasar və Ərdəbil hakimi Cüneydin oğlu Şeyh Heydər Səfəvidən ibarət güclü ittifaq yarandı. Danışıqlar üçün Uzun Həsən Şeyh Heydəri Əbu Səidin yanına elçi göndərdi. O geri qayıdıb Xorasan qoşunlarının həqiqətən ağır vəziyyətdə olduğunu təsdiq etdi və Uzun Həsəni Əbu Səid ilə sülh bağlamaq fikrindən daşındırdı. Və 31 yanvar 1468-ci ildə baş verən döyüşdə Əbu Səidin qoşunları məğlubiyyətə uğradı, özü isə qaçdı, ancaq yaxalandı və edam olundu. Şeyh Heydər də atası kimi Şirvan tutmağa çalışırdı. O Şirvanşahdan Cüneydin ölümünün qisasını almaq istəyərək kafir çərkəzlər əleyhinə mübarizə bəhanəsi ilə 10 min süvari qoşun topladı və Uzun Həsənin 1478-ci ildə ölümündən sonra yerinə keçən oğlu Sultan Yaqubdan Şirvanşah Fərux Yasara məktub gətirməklə ondan Şirvan torpaqlarına daxil olan Dərbənddən keçərək Dağıstana çərkəzlər ölkəsinə getmək üçün icazə alıb yürüşə yollandı, oranı talan edərək çoxlu əsir götürdü və təntənə ilə Ərdəbilə qayıtdı. 1487-ci ildə çərkəzlər üzərinə ikinci dəfə basqın edən Şeyh Heydər 6000 nəfər əsir alaraq eyni yolla Ərdəbilə döndü. Növbəti səfər zamanı Şeyh Heydər atasının qisasını almaq üçün Şirvanşaha müharibə elan etdi. Şirvanşah Fərux Yasar qiymətli əmlakla ailəsini Habilə şəhər əhalisinin bir hissəsini Şamaxı yaxınlığındakı Gülüstan qalasına ötürdü. Özü isə qızılbaşlar ilə döyüşə yollandı, ancaq Şeyh Heydər öz qoşunları ilə üzərinə hücuma keçəndə Şirvanşah Gülüstan qalasına çəkilməyə məcbur oldu. Qisas alan Şeyh Heydər Şamaxı da çoxlu adam qırdı və Şamaxını yandırdı. Sonra Heydər Gülüstan qalasını uzun müddətli mühasirəyə aldı. 7 aya yaxın mühasirədə qalan Şirvanşah çıxılmaz vəziyyətə düşüb yardım üçün Sultan Yaquba müraciət etdi. Sultan Yaqub qaynatası olan Şirvanşahı yardım etmək qərarına gəldi. Sultanın yaxınlaşması xəbərini eşidən Şeyh Heydər tələsik Şamaxının ətrafını tərk edərək Şamaxıdan 6 km şimal-şərqdə yerləşən Cəbaniyə çəkildi və oradan Dərbəndə tərəf yollandı. Şeyh Heydər Gülüstan qalasını mühasirədə saxlayarkən Şirvanın müxtəlif yerlərinə dağılmış əmirlər Şirvan əyanlarından Kiçik bəyin başçılığı altında toplaşaraq üləmaların və zahidlərin razılığı ilə Şirvan qoşunlarından və əhalisindən 1 milyon nəfərədək adam yığıb Şeyh Heydərə qarşı cihad elan etdilər. Ancaq Şeyh Heydər Gülüstan qalasının mühasirəsindən əl çəkib əksərən Şirvan kəndlilərindən ibarət bu qeyri-nizami qoşunu darmadağın etdi. Qızılbaş qoşunlarının tələsik getmələrini görən Fərux Yasar Şeyh Heydərin qorxudan və ərzaq qıtlığından geri çəkildiyini güman etdi və onu təqib etmək məqsədi ilə qaladan çıxdı. Lakin onun qələbə çaldığını və qayıdıb Gülüstanın mühasirəsini davam etdirmək niyyətində olduğunu biləndə Şirvanşah Şamaxıdan 20 km şimal-qərbdə yüksəklikdə yerləşən Əlçatmaz Sulud qalasına sığınmağa məcbur oldu. Bu vaxt başda sərkərdə Əmir Süleyman bəy Bicək oğlu və Aybı Sultan Yaqub olmaqla böyük qoşun Şeyh Heydərlə müharibədə Fərux Yasara kömək etmək üçün Şirvana yollandı. Şeyh Heydər isə Dərbəndə doğru hərəkət edərək onu mühasirəyə aldı. Əmir Əlimərə Süleyman bəy Bicanoğlu qoşunları ilə viran edilmiş Şirvana daxil oldu. Şah Sulud qalasını tərk edərək qoşunun qalan hissəsi ilə əmirlərə qoşuldu. Süleyman bəy qoşunları ilə Şeyh Heydərin ordusu Təbərsəranda qarşılaşdı. 9 iyul 1488-ci il Şirvanşahın və Ağqoyunlu əmirlərinin birləşmiş qoşunları Şeyh Heydərin qızılbaşlarına hücum etdi. Hər iki tərəf inadla vuruşurdu. Süleyman bəy vuruşmada yaralanıb döyüşçüləri tərəfindən kənara çıxarıldı. Bu zaman Şeyh Heydər də oxla boynundan ölümcül yaralandı. Qızılbaşlar onu atdan endirib arıya alaraq düşmənin həmləsini dəf etməyə cəhd göstərdilər. Lakin qızılbaşların qüvvələri tükənmişdi və əmirin qoşunları onların cərgələrini pozdu. Qapçı Əli Ağa Şeyh Heydərin başını kəsərək əmrə gətirdi. Şeyhin həlak olduğunu görən qızılbaşlar döyüş meydanına qayıdaraq mərdliklə vuruşdular. Lakin əmirlərin və Şirvanşahların qoşunları onları məğlub və məhv etdilər. Sultan Yaqubun qərargahına göndərilən qasid döyüşün nəticəsi haqqında xəbərlə yanaşı Şeyh Heydərin başını da apardı. Sultan Yaqub Şeyhin başını bir neçə günlüyə tamaşaya qoyduqdan sonra anasına verməyə əmr etdi. 1471-ci ildə Aləmşah bəyim ilə evlənmiş və 3 oğlu doğulmuşdu. Şeyh İbrahim, Şeyh Sultan Əli və Şeyh İsmail. Şeyh Heydərin Aləmşah bəyimdən 3 oğlu olmaqla yanaşı digər bir arvaddan daha 4 oğlu olmuşdu. Onunla 1473-cü ildə evlənmişdi, öz əmisi Şeyh Fəridəddin Cəfər İb Hacı Əlinin qızı idi. Seyid Həsən Mirzə 1473-1525 illər Ərdəbil hakimi.
Seyid Süleyman Mirzə 1513-cü ildə Şah İsmail tərəfindən edam edilmişdir. Seyid Davud Mirzə, Seyid Mahmud Mirzə. Qızları Fəxrcan xanım Bayram bəy Qaramanlı ilə evlənmişdi. Mələk xanım Abdı bəy Şamlı ilə evlənmişdi. Fatma Sultan Hüseyin bəy Şamlı ilə evlənmişdi. Dilşad Sultan Sasun bəyliyinin hakimi Şah Əli bəy ilə evlənmişdi.